Sumqayıt Nəqliyyat MMC-nin tərkibində olan avtobuslarla yanaşı, sahibkarlara məxsus ictimai nəqliyyatlarda dezinfeksiya olunur. Hər bir avtobus iş saatindən sonra xüsusi məhlullarla təmizləndikdən sonra xəttə buraxılır. Təbii ki, bu da sərnişinlərin rahatlığının təmin olunması üçündür. Həmçinin bütün avtobuslara koronavirusla bağlı məlumat verici yazılar vurulub. Sumqayıt Avtomobil Nəqliyyatı ilə Sərnişin Daşıma İdarəsinin, Sumqayıt Nəqliyyat MMC və Sumqayıt Şəhər Polis İdarəsi Dövlət Yol Polis Şöbəsinin əməkdaşları tərəfindən mütəmadi olaraq ictimai nəqliyyatlar yoxlanılır. Marşrut avtobuslarında tənəffüs yollarını qoruyan, fərdi vasitələrdən istifadə etməyən şəxslər qanunvericiliyə uyğun olaraq inzibati məsuliyyətə cəlb olunublar. Reyd zamanı həmçinin avtobuslarda maskadan istifadə etməyən sərnişinlər və sürücülər də yol polisinin əməkdaşları tərəfindən müəyyən edilərək cərmələnib. Belə hallara yol veren avtobus sürücüləri barəsində ciddi tədbirlər görülüb. Reydlərin əsas məqsədi ictimai nəqliyyatda qərargah tərəfindən qəbul edilmiş tibbi maskadan ciddi şəkildə istifadə etmək, ara məsafənin qorunub saxlanılmaq və nəqliyyat vasitələrində quraşdırılmış dispenserlərdən, yəni tibbi təmizləyici maddələrdən istifadə etmək üçün yəni tərəfimizdən, sərnişinlərdən tövsiyə və tələb edirik ki, bu qanunlara əməl etsin. Sahibkarlar tərəfindən sərnişinlər daşıma ilə məşğul olan bütün nəqliyyat vasitələrinin mütəmadi olaraq vaxtaşırı həftədə 3 dəfə az olmayaraq parklarda dezinfeksiya işləri aparırıq və həmən nəqliyyat vasitələrinin təmiz və səliqəli vəziyyətdə xəttə çıxmağına nəzarət edirik. Yəni bizim üçün Sumqayıt şəhərinin əhalisinə yüksək səviyyədə nəqliyyat xidməti göstərmək öndə vəzifələrdən biri sayılır. Sumqayıt şəhəri ərazisində karantin qaydalarına əməl olunmasını təmin etmək məqsədi ilə nəzarət bundan sonra da mütəmadi olaraq davam etdiriləcək və təsdiq edilmiş sanitar karantin qaydalarına əməl etməyən şəxslər barəsində sərt intizam tədbirləri görüləcək.